Uşaklar bizim geleceğimizdir. Geleceğimizi ne tür terbiye ederekse ülkemizin, milletimizin, devletimizin sabahı ondan nasıl olacaktır. Yollara kaygı her bir Azerbaycan vatandaşının müqəddəs borcudur. Bu bizim sevincimiz, xoşbəxtliyimiz, cəmiyyətin gələcəyidir. Ona görə də hər bir insan bərbə cəmiyyətdə uşaqlara daimi xüsusi qayğı, xüsusi diqqət göstərilir. Ana istəyir ki, onun övladı aslan kimi qorxmaz, pürvüqar olsun. Ətəkdən yapışan, əl açan deyil, özgəyə əl tutan havalar olsun. Günlər səmada oyanan səhər, dal yeri şəfəqə boyanan səhər, uşaqlar sabaha boylanan səhər, gəlin uşaqlara oxşayaq biraz, günəş kainatın çıraq dünyası, çiçəklər, reçəklər, budaq dünyası. Uşaqlar dünyanın uşaq dünyası. Gəlin uşaqlara oxşayaq biraz. Onumuzu, günümüzü, uşaq təbəssümü bəzər, uşaqsız et, uşaqsız et, susuz dəyirmana bənzər. Ətirli gül çiçəkdir, yazdı bahardır uşaq, dodaqda bal kimi yedir, dudaqda vardır uşaq. Günəşin zəlləri, yazın yağışıdır o, gözümün ışığı, ərzin nağılışıdır o. Burada meyvə tərçi yetişən olar, əsəbi bərçiyər, əl çıqanan olar. Elə çirçin üç tərçəri bərçiyər, qafadan beyninin geri bərçiyər. O uşaq çabalar can ata ata, ağlına ağlı söz bata bata. Təlim məktəbinə çapar atını, arzu şərbətinin duyar dadını. Gözəlik üstümdə dil açan dilək, dəcəli sinəmdə döyünən ürək. Gəl uşaqlarla əl-ələ verək, gəl uşaqlarla oxşayaq biraz. Uşaq təksibinə ocaq görəndə, bunlarda qış ola, budaq görəndə, harada olsun uşaq görəndə, gəl uşaqlara oxşayaq biraz. Mehriban balalar, əziz uşaqlar, bir gün gününüz mübarək olsun. Sülhlə, məhəbbətlə yansın ocaqlar, qəlbiniz sevinclə, fərəhlə dolsun. Ağacın meyvəsi var, sevginin də meyvəsi uşaqlardır. Gözəl çəkil, çəkib uşaq, parlaq günəş, səmaq billur. Bu şəklin arxasından imzasını qoymuşdur. Qoy həmişə günəş olsun, qoy həmişə səma olsun, qoy həmişə anam olsun, mən doğulum həmişə. Nəğmənin təzəsin deyə, gülüşlər dünyanı bəzəsin deyə, uşaqlar bizlərə bənzəsin deyə, gəlin uşaqlara oxşayaq biraz. Bir ilin gününüz mübarək olsun. Sizin müdafiə günüdür bugün. Atalı, analı, vətəni olun. Bütün günləriniz olsun toy deyin. Böyük əməllərlə, işlərlə dolun.